Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Aydın Kərimovu Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi təyin olunması ilə əlaqədar video formatda qəbul edib. Mən sizi Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəsi vəzifəsinə təyin edirəm. Sizə böyük etimad göstərilir. Əminəm ki, bu məsuliyyəti siz dərk edəcəksiniz və öz işinizlə sizin qarşınızda duran vəzifələrin icrasında çalışıb onları yerinə yetirəcəksiniz. Azad edilmiş ərazilərdə Prezidentin xüsusi nümayəndəsi institutu mənim təşəbbüsümlə yanvarın 19-unda yaradılmışdır. Birinci təyinat məhz Şuşa rayonuna olan təyinatdır. Bu da təbiidir. Şuşa Azərbaycan xalqının qəlbində xüsusi yerə malikdir. Şuşa Qarabağın tacıdır. Şuşa təkrar olunmaz şəhərdir. Şuşanın yerləşməsi, təbiəti, havası, iqlimi, tarixi abidələri, dini abidələrimiz, şəhərin memarlıq ansamblı bizim milli sərvətimizdir. Şuşanı biz qorumalıyıq, qoruyacağıq, bir Şuşaya qayıtmışıq və bundan sonra Azərbaycan xalqı Şuşada əbədi yaşayacaq. Necə ki, bütün dövrlərdə Şuşa həmişə Azərbaycan şəhəri olmuşdur və ermənilərin saxtakarlıq cəhdlərinə baxmayaraq, bütün dünya Şuşanı məhz Azərbaycan şəhəri kimi tanıyıb və qəbul edib. Şuşanın işğal altına düşməsi böyük faciədir. Hər bir şəhərin, hər bir kəndin, rayonun işğal altına düşməsi böyük faciədir, amma Şuşanın işğal altına düşməsi bizim üçün bəlkə də ən ağrılı itkimiz olmuşdur. Təkcə ona görə yox ki, Şuşanın strateji yerləşməsi imkan verirdi ki, bütün bölgəyə, əgər orada işlər düzgün qurulsaydı, nəzarət edək, imkan verirdi ki, Şuşanı müdafiə etmək üçün hətta az qüvvələrlə bütün lazımı tədbirləri görək. Şuşanın itirilməsi xalqımız üçün böyük sarsıntı yaratmışdı, mənəvi sarsıntı yaratmışdı və 28 il biz Şuşasız yaşamışıq. Ancaq Şuşa ermənilər tərəfindən dağıdılsa da əyilmədi. Əsirlikdə olsa da öz layiqətini itirmədi. Erməniləşdirmə cəhdlərinə məruz qalsa da Azərbaycan ruhunu qoruyub saxlaya bildi. Və biz Şuşaya qayıtmışıq. Və noyabrın 8-də bu müjdəni Azərbaycan xalqına verərək demişdim ki, Şuşa sən azadsan. Biz öz tariximizə qayıtmışıq və Şuşanı əlbəttə ki, bərpa edəcəyik, Şuşanı dirçəldəcəyik və dirçəlmə prosesi artıq başlamışdır. Ermənilərin bütün cəhdlərinə baxmayaraq, onlar dünyaya Şuşanı erməni şəhəri kimi təqdim edə bilməmişlər. Baxmayaraq ki, 28 il ərzində buna çalışmışlar. Bir çox xarici qonaqları qanunsuz olaraq Şuşaya gətirmişlər. Şuşa haqqında uydurmalar ortaya atmışlar. Şuşanın adını dəyişdirmişlər. Amma buna baxmayaraq, heç kim buna inanmırdı, çünki Şuşaya hər bir gələn insanın fikri ondan ibarətdir ki, hər bir insan öz gözü ilə görürdü ki, Şuşanın memarlıq ansamblı Azərbaycan memarlıq məktəbini təcəssüm edir. İndi qədim tarixi saxtalaşdırırlar, indi saxta kitablar yazdırırlar, simpoziumlar keçirirlər, tədbirlər keçirirlər. Amma bu nisbətən yaxın tarixdir. Şuşanı quran, Şuşa şəhərini salan bizim əcdadımız Pənah Əli xan olmuşdur.
məhz onun fəaliyyəti hissələri nəticəsində Şuşa şəhəri salınıbdır. Ondan əvvəl Bayat qalasını, Şahbulaq qalasını Pənahəli xan salmışdır. Və təsadüfü deyil ki, bu şəhərə verilən birinci ad Pənahabad idi, öz adını vermişdir. Ondan sonra isə Şuşanın təmiz havasını, Şuşə kimi havasını nəzərə alaraq bu şəhərə Şuşə, yəni Şuşa adı verilmişdir. Bu dərəcədə saxtakarlıq ola bilər və ondan sonra işğal dövrünə qədər daima azərbaycanlılar yaşamışlar Şuşa şəhərində. Erməni əhalisi demək olar ki, yox idi. Hətta Dağlı Qarabağ Muxtar Vilayəti bizim torpağımızda 20-ci illərdə yaradılanda Şuşanın əhalisinin əksəriyyəti azərbaycanlılar olmuşdur. Və işğal dövründə əhalinin 98% azərbaycanlılar idi. Bizim tarixi şəhərimizdir. Və biz bu şəhərə qayıtmışıq. Əgər ermənilər bu şəhəri öz şəhəri kimi hesab edirdilərsə, nə üçün 28 il ərzində bir daş da qoymuyublar? Nə üçün Şuşanın tarixi abidələrini qoruyub saxlaya bilmədilər? Bütün bulaqlar quruyub, hər bir məhəllədə bulaq olub, birində də su yoxdur. Yaxşı, bu sənin şəhərindirsə, niyə sən bulaqları qurudursan? Bütün tarixi abidələr yerlə yeksan edilib. Əgər bu sənin şəhərindirsə, niyə sən bu abidələri dağıtmısan? Əgər sən Ermənistan olaraq bəyan edirdin ki, siz Şuşanı azad etdiniz, kimdən azad etdiniz? Dinç əhalidən azad etdiniz, azərbaycanlılardan azad etdiniz. Yaxşı, əgər siz hesab edirdiniz ki, siz bunu azad etmişsiniz, niyə binaları dağıdırsınız? Əgər bu erməni şəhəridirsə, nə üçün yerlə yeksan edirsiniz? Təkcə bizim məscidlərimizi yox. Bütün binalar dağıdılır burada. Sovet vaxtında tikilmiş xruşovkalar deyilən o binalar, hansı ki Şuşanın memarlıq ansamblını köbutcasına pozur, onlar qalmışdı, orada da məskunlaşmışdılar. Mən Şuşada olarkən bu dağıntıları öz gözümlə görmüşəm. Elə bir ki, vəhşi qəbilə oradan keçib. Vandallar Şuşanı bugünə salıblar. Ondan sonra da deyirlər ki, Şuşa erməni şəhəridir. Növbəti erməni yalanıdır, saxtakarlığıdır. Onların bütün tarixi saxtakarlıq üzərində qurulub, mifoloji üzərində qurulub. Onlar və onların müxtəlif ölkələrdəki havadarları onlar üçün saxta tarix yaradıblar. Və bu saxtakarlıq bugün də davam edir. Baxın, görün, nələr deyirlər bu Şuşanın azad olunması ilə bağlı erməni nümayəndələri və onların xaricdəki havadarları ki, güya Şuşa bizə elə-belə verilib, döyüşlər getməyib, ermənilər Şuşanı tərk ediblər. Ağ yalandır. Şuşa əməliyyatı Azərbaycan xalqının qəlbində əbədi yaşayacaq. Şuşa uğrunda gedən döyüşlərdə şəhid olmuş qəhrəman övladlarımızın əziz xatirəsi əbədi bizim qəlbimizdə yaşayacaq. Şuşanı azad edərkən Azərbaycan əskər və zabiti qəhrəmanlıq, peşəkarlıq, fiziki güc, yüksək milli ruh göstərir. O sıldırım qaylardan qalxaraq, daşaltı istiqamətindən, ondan sonra digər istiqamətlərdən işğalçıları məhv edərək Şuşanı azad edib, demək olar ki, əli yalın, əlində süngü, piçax, yüngül silah, topa, tanka qarşı yüzlərlə işğalçı Şuşa əməliyyatında məhv edilib. Onların sayını biz bilirik. Ermənistan rəhbəri nə qədər bunu öz xalqından gizlədsə də, gizlədə bilməyəcək. Yüzlərlə Şuşanı müdafiə edən işğalçını Azərbaycanın qəhrəman övladları məhv edib. Necə demək olar ki, Şuşa bizə bağışlanılıb? İkincisi, belə bir şəhəri kimsə kiməsə bağışlaya bilər? Biz Şuşanı qəhrəman övladların rəşadəti, qanı, canı bahasına
düşmənlərin əlindən, əsarətindən almışıq və bundan sonra əbədi yaşayacağıq Şuşada və Şuşanı qoruyacağıq və qoruyuruq. Şuşanın 8 may 92-ci ildə itirilməsi böyük faciə idi və bu faciənin günahkarları Axeçi Müsavat cütlüyüdür. Hamı bunu bilməlidir, heç kim bunu unutmamalıdır. O vaxt Azərbaycanda hakimiyyət uğrunda mübarizə gedirdi. Axeçi Müsavat cütlüyü hakimiyyətə can atırdı. O vaxtki hakimiyyəti yıxmaq üçün bu təhribatı törətdi. Şuşanı faktiki olaraq düşmənə təhvil verdi. O vaxt Azərbaycan Müdafiə Naziri Axeçi Müsavat cütlüyünün törəməsi idi. Onların quyruqlarından idi. Şuşanı satan birinci o olmuşdur. Sonra da demişdi ki, mənim günahım yoxdur. Necə ki, sənin günahın yoxdur, satqın, hain. Demişdi ki, Şuşa əldən getsə başıma güllə çaxacağım. Bugünə qədər də bu güllə çaxmıyıb öz satqın başına. Axıcı Müsavat cütlüyü öz çirki niyyətlərinə çatıb, Şuşa və ondan bir neçə gün sonra Laçın rayonunun işğal altına düşməsi nəticəsində o vaxtki hakimiyyət kənarlaşdırılıb, hərbi çevriliş nəticəsində və Axıcı Müsavat hakimiyyətə gəlib, ondan sonra Şuşanı unudub, Şuşanı faktiki olaraq ermənilərə bağışlayıb, ondan sonra digər həyənət törədib, 93-cü ilin aprel ayında Kəlbəcəri düşmənə təhvil verib, günahsız əli yalın insanları tək qoyub orada, xilas edə bilməyib, qoruya bilməyib. Ondan sonra da nə edib? Fərarili edib, qaçıb, Ali Başkomandan Fərari, dövlət katibi Fərari, parlamentin sədri Fərari, digər Fərarilər qaçıb gizləndilər. Biri Kələkidə, biri xaricdə. Müharibə dövründə Ali Başkomandan əgər qaçırsa, bunun adı Fəraridir, başqa adı yoxdur. Hamı bunu bilməlidir, heç kim bunu unutmamalıdır. Və mən demişəm, bir də demək istəyirəm ki, bizim tariximizin həqiqətə uyğun olması ilə bağlı bizim alimlər, bizim mütəxəssislər gərək dolğu məlumat versinlər. Tariximizi malalamasınlar. Bizə saxta tarix lazım deyil. Sovet dövründə nə qədər saxta tarixlə üzləşmişdik. Bizim qəhrəmanlarımız düşmən kimi göstərilirdi. Xalqımızın düşmənləri, qan içənlər qəhrəman kimi göstərilirdi. 26 Bakı komissarı, bu erməni bolşevik quldur dəstəsi qəhrəman kimi göstərilirdi. Ancaq onlara qarşı vuruşan milli vətənpərvər insanlar düşmən kimi göstərilirdi. Biz bunu görmüşük. Bizim nəsil bunu görüb, saxta tarix nədir? İndi yenə kimsə saxta tarix yaratmaq istəyir. Yenə kimsə hansısa Fərarinin, satqının, qorxağın günahlarını yumaq istəyir. Buna biz imkan verə bilmərik. Hər kəs bilməlidir, torpaqları satan kim, torpaqları əsarətdən alan kim. Şuşanın qorunması ilə bağlı müvafiq göstərişlər verildi. Azərbaycan hərbçiləri Şuşanı qoruyurlar, ətraf yüksəklikləri nəzarətdə saxlayırlar və saxlayacaqlar. Şuşada komendantlıq yaradılıb və indi isə mülki idarə etmə institutu yaradılır. Və sizə bir də demək istəyirəm ki, böyük etimad göstərilir, çünki Şuşanın Azərbaycan tarixində xüsusi yeri var və Şuşanın bərpası, dirçəldilməsi hamımızın işidir və əlbəttə ki, bütün işlər planlı şəkildə aparılmalıdır. Şuşanın tarixi siması saxlanmalıdır. Şuşaya yad olan hər hansı bir tikillərə yol vermək olmaz. Mən artıq bir müddət bundan əvvəl Şuşaya böyük bir qrup mütəxəssis ezam etmişdim. Onların arasında siz də var idiniz və siz vəziyyətlə tanış oldunuz. Bu qrup bir neçə gün Şuşada qalıb, bütün təftiş, təhlil işlərini aparıb və mənə məruzə edib.
Bunun əsasında Şuşanın bərpası aparılacaqdır. Eyni zamanda Şuşanın bərpadan sonraki həyatını da biz əlbəttə ki, geniş müzakirə edəcəyik. Mən artıq Şuşanı Azərbaycanın mədəni paytaxtı elan etmişəm və Şuşada bərpadan sonra həyat qaynamalıdır. İnsanlar qaydandan sonra Şuşanın çox zəngin mədəni həyatı olmalıdır. Həm ölkə daxilindəki tədbirlər, eyni zamanda bir çox beynəlxalq tədbirlər orada keçirilməlidir. Festivallar, müsabiqələr, qastrollar, yəni Şuşa nəinki Azərbaycanın, əminəm ki, bölgənin mədəni paytaxtı adına layiq olacaqdır. Və təsadüfi deyil ki, bu yaxınlarda qəbul etdiyim iki nümayəndə heyətinin başçısı Şuşaya xüsusi diqqəti dilə gətirib, İSESKO-nun baş katibi mənimlə görüş zamanı bildirdi ki, onlar təklif edəcəklər ki, Şuşa İslam mədəniyyətinin paytaxtı elan edilsin. Bu çox bizi məmnun edən bir addımdır. Onu bildirməliyəm ki, bu günə qədər iki Azərbaycan şəhəri bu şərəfli ada layiq görülmüşdür. Bakı şəhəri və Naxçıvan şəhəri. Və mən xatırlayıram, bu qərarı İSESKO qəbul edəndə bir neçə il əvvəl qərar verilir. Ondan bir neçə il sonra artıq o şəhər bu şərəfli ada layiq görülür. Növbə də var, sıra da var. Ona görə belə bir bəyanatın Bakıda səslənməsi xüsusi məmnunluq doğurur. Və eyni zamanda bu yaxınlarda Türk Şurasının nümayəndə heyəti ilə görüş əsnasında Türk Şurasının baş katibi də belə bir təklif irəli sürdü ki, Şuşa Türk dünyasının mədəni paytaxtı seçilsin. Baxın, bu tarixi şəhərimizə Türk dünyasında və bütövlükdə müsəlman dünyasında nə qədər böyük maraq var, nə qədər böyük məhəbbət var və bu təsadüfi deyil. Ona görə Şuşanın gələcək həyatı ilə bağlı biz əlbəttə ki, öz addımlarımızı atacağıq və artıq mən bildirmişəm ki, bu il iki tədbir keçirilməlidir. Xarı Bülbül Festivalı, Vaqif Poeziya günləri bərpa edilməlidir. Vaqifin məqbərəsinin bərpası ilə bağlı işlərə start verilməlidir və bu il çalışmalıyıq ki, məqbərə bərpa edilsin və Vaqif Poeziya günləri məqbərənin önündə keçiriləcəkdir. Təbii ki, düşmən Şuşanı talan edib, viran qoyub, dağıdıb və Şuşada olarkən bu acı mənzərəni seyr edərkən adamın ürəyi ağrıyır. Amma bütün infrastruktur layihələrini icra edərək Şuşanı biz tez bir zamanda bərpa edəcəyik. Şuşaya gediş-gəlişin təşkil edilməsi üçün bildiyiniz kimi mənim Sərəncamovla yol çəkilir. Füzuli hava limanı inşa edilir və bu ilin sonuna qədər Füzuli hava limanı istifadə verilməlidir. Ondan sonra beynəlxalq uçuşlar təşkil edilməlidir. Şuşanın təqdimatı ilə bağlı indidən müxtəlif ölkələrdə təqdimatlar keçirilməlidir. Sərgilər keçirilməlidir. Siz Azərbaycan Dövlət Turizm Agentliyi ilə və Mədəniyyət Nazirliyi ilə birlikdə bu proqramı işləyin və dünyanın müxtəlif ölkələrində Şuşanın təqdimatı keçirilməlidir, tarixi, işğal dövrü, bugünkü bərpa işləri və bərpa işlərimizin gedişatı ilə bağlı da həm Azərbaycan ictimaiyyəti, eyni zamanda beynəlxalq ictimaiyyət məlumatlandırılmalıdır. İnfrastruktur layihələrinə gəldikdə Şuşa demək olar ki, tamamilə infrastruktur baxımından
geride kalmış bir şehirdir. Düşman bir taş taşta koymuyor burada. Bir bina tikmeyip, bir neçe villa tiktirip özler için. Ve villanın biri o junta başçısına mehsustur. Biri ise diline göre Ermenistan rehberliğinde temsil olunan zengin memura, rüşvetxor memura mehsustur. Ondan başka bir tane de bina menfur düşmen orada tikmeyip 28 yıl ərzində. Yollar bərbat, binalar dağılmış, hər tərəf xozanlıq, zirzibil, çirkin belə köşklər olan qalanı da dağıdıblar. Bir daş daş da qoymayıblar. Ancaq istismar ediblər. Və ondan sonra gəlib deyirlər ki, Şuşa erməni şəhəridir, bunun adını da dəyişdirməyə cəhd ediblər. Ona görə infrastruktur layihələrinin icrası əlbəttə ki, birinci məsələdir. Bununla paralel olaraq şəhər salma işləri düzgün aparılmalıdır. Siz bu təyinata qədər Dövlət Şəhər Salma və Arxitektura Komitəsində işləmişsiniz, təcrübəniz var və əminəm ki, bu işlərə rəhbərlik edəcəksiniz. Tarixi dini abidələrimizin bərpası ilə bağlı konkret proqram işlənilir, müvafiq göstərişlər verildi. Heydər Əliyev Fondu bu məsələyə fəal qoşulubdur. Eyni zamanda Mədəniyyət Nazirliyi, digər aidiyyəti qurumlar, Yaşayış Fondu təftiş edildi və Yaşayış Fondunun böyük hissəsi yararsız vəziyyətdədir. İşğal dövründə Şuşada haradasa maksimum 2-3 min adam yaşayırdı. Nə qədər çalışsalar da ermənilər Şuşanı məskunlaşdıra bilməmişdilər. Halbuki xaricdən gətirilmiş erməniləri orada yerləşdirməklə hərbi cinayət törətmişlər. Bütün bu aksiyalar ancaq təbliğat xarakteri daşıyırdı. Orada yaşayanların da böyük hissəsi hərbçiydi və onların köməkçiləri. Ona görə Yaşayış Fondunun təftişi mütləq aparılmalıdır. Daha müfəssəl birinci təftiş aparıldı və ondan sonra əlbəttə ki, bərpa işləri aparılacaqdır. Şuşanı biz dünyanın ən gözəl şəhərlərinin birinə çevirməliyik, çevirəcəyik. Mən bu sözü vermişəm və bu sözümü də icra edəcəm. Necə ki, əvvəlki dövrlərdə demişdim ki, biz heç vaxt Azərbaycan torpağında ikinci erməni dövlətinin yaranmasına imkan verməyəcək və verməliyik. Demişdim ki, Azərbaycan bayrağı Şuşada qaldırılacaq və qaldırıldı. Demişdim ki, Şuşasız qələbəmiz yarımçıq olacaq və o vaxt müharibə dövründə bundan artığını deyə bilmirdim. Çünki müharibənin aparılmasının məhviliyi gözlənilməli idi. Və müharibənin ilk günlərindən biz bilirdik ki, hədəfimiz nədir və Şuşaya doğru uğurla irəliyirdik. Və əgər müharibənin gedişatına hər bir mütəxəssis nəzər salsa, görər ki, bizim strateji hədəfimiz nə idi. Biz Ermənistan tərəfindən qurulmuş istehkamları yararaq cənub istiqamətindən işğal edilmiş torpaqlara daxil olduq, onları azad etdik və müxtəlif istiqamətlər üzrə əks hücuma keçdik və bunun nəticəsində Cəbrayıl, Füzuli, Hadrut, Xocavənd rayonunun bir hissəsi, Murovdağ, Kəlbəcər rayonunun bir hissəsi, Zəngilan, Qubadlı, Laçın rayonunun cənub hissəsini və Şuşa şəhərini azad etdik. Və hədəfimiz Şuşa idi. Qarabağın tacı olan Şuşa idi.
və noyabrın 8-də Azərbaycan bayrağı Şuşada qaldırıldı və düşman bundan sonra diz çöktü, təslim oldu, ağ bayrağı qaldırdı və Kəlbəcər, Laçın, Ağdam rayonlarını bir güllə atmadan biz geri götürdük. Bizim hədəfimiz Şuşa idi, zəfərimiz də Şuşa oldu. Şuşanın azad olunması günü, zəfər günü elan edildi və bu müharibə bir də Azərbaycan xalqının əyilməz ruhunu göstərdi və bir də göstərdi ki, nəyi demişəmsə, onu da eləmişəm. Və təsadüfən demirdim ki, mən bilirəm nəyi, necə nə vaxt etmək lazımdır. Azərbaycan xalqına kiçik də olsa siqnal verirdim ki, hər şey yaxşı olacaq. İstədiyimizə nail olacağıq. Sadəcə olaraq hər şeyin vaxtı var. Və müharibə dövründə sadəcə olaraq bir dəfə Şuşa haqqında demişdim, o da müxbir soruşdu ki, bəs Şuşa nə vaxt alınacaq? Əlbəttə ki, bunu biz deyə bilməzdik. Dedim ki, Şuşasız bizim qələbəmiz yarımçıq olacaq. Ancaq heç şübhə etmirdim ki, biz əziz doğma Şuşamızı erməni əsirliyindən xilas edəcəyik, Azərbaycan bayrağını qaldıracaq. Və necə o vaxt demişdim ki, Azərbaycan bayrağı Şuşada qaldırılacaq, bu gün də deyirəm ki, Şuşanı biz dirçəldəcəyik, hamımız, bütün xalqımız. Və bir də demək istəyirəm ki, sizin üzərinizə çox böyük məsuliyyət düşür və əminəm ki, bu məsuliyyəti siz dərk edirsiniz və Şuşanın dirçəldilməsi işində öz fəal rolunuzu oynayacaqsınız. Və onu da yəqin ki, bilirsiniz və şübhə etmirsiniz ki, Şuşanın bərpası daim mənim nəzarətimdə olacaq və yaxın zamanlarda Şuşa yenə də öz tarixi simasını bərpa edəcəkdir. Sizə uğurlar arzulayıram. Möhtərəm cənab prezident, mənə bu etimadı göstərdiyinizə görə sizə öz dərin minnətdarlığımı bildirmək istəyirəm. Sizin rəhbərliyinizlə müzəffər ordumuzun əldə etdiyi qələbə nəticəsində Şuşa şəhərinin işğaldan azad olunmasından sonra etdiyiniz tarixi çıxışınızda Şuşa biz səni dirçəldəcəyik şüarını səsləndirmişsiniz. Bu şüar altında qurucu işlərində iştirak etmək mənim üçün böyük şərəf və eyni zamanda böyük məsuliyyətdir. Ölkəmizin mədəniyyətinin paytaxtı olan şəhərin planlı və sistemli şəkildə yenidən qurulması, olduqca zəngin tarixi, mədəni irsin bərpa olunması, sakinlərin rahat və əlçatan müasir məxsusi şəhər mühitində yaşanması üçün qarşımda qoyduğunuz vəzifələrin və bütün tapşırmalarınızın vaxtında tələb etdiyiniz səviyyədə yerinə yetirilməsi üçün əlimdən gələni edəcəyimə sizi əmin etmək istəyirəm. Bir daha təşəkkür edirəm, cənab prezident.